Bizim videolara baxmaq biraz çətindir. Sizlər fərqlisiniz. Niyə çətindir? Onu da qoymayın deyim. Çünki bizim videolara baxmağın iki səbəbə görə digər videolardan çox çətindir bizim videolara baxmaq. Birinci səbəb ondan ibarətdir ki, bu videolar insanlara problemin kökünü göstərir. İnsanlara problemin kökünü göstərəndə artıq onun həlli yollarını göstərir ki, bu da insanlar üzərində müəyyən qədər məsuliyyət qoyur və insanlar artıq günahı dünənə qədər əgər müxalifətdə görürdülərsə, ki, düzgün yol göstərilmir deyə, düzgün izah olunmur deyə, düzgün çıxış yolu göstərilmir deyə, biz ona görə təşkilatlara bilmirik. Bu, bəhanə aradan itir. İkinci, günah hakimiyyətdə görülürdü dünənə qədər. O, bəhanə aradan itir. Ona görə də bizim videolara baxmaq çətindir insanlar üçün. Digər tərəfdən bu videolar kifayət qədər intellektual videolardır. Buna beyin lazımdır, bunu dərk eləsin, bunu həzm eləsin. Bu şov deyil. Şovya maraq çox olur. Bu şov olmadığı üçün insanların marağı o qədər də olmur. Amma buna məhz cəmiyyəti dəyişə bilən, ətrafında olan insanları inandıra bilən, o insanları dəyişə bilən insanlara baxırlar ki, bizə də o insanlar çox vacibdir.